Hamınızı salamlayıram, mən Fuad İskəndirov yepyeni YouTube videosu ilə qarşınızdayam. Deməli, YouTube-a yenidən qayıtdığım üçün xoşbəxtəm. Bugün bir sizinlə videosu çəkmək istəyirəm, onu açıqlayım sizə. Deməli, insanlara yaxınlaşıram. Operatorumuz da burada da Orxan, Orxanı da salamlayıq. Orxan, salam. Əleykümə. Yaxınlaşacağım insanlara deyəcəm ki, birdən 10-a qədər rəqəm seçin. Məsəl üçün, bayaq indi bir dənə burada yoxlayaq. Orxan, birdən 10-a qədər rəqəm seçdə, bir dənə. 4. Orxan seçdi 4 rəqəmini. Çıxardıram Orxana 4 manat pul verəm. O pul qalır 10-da. Ya heç kim belə sadə pul qazanmır. İndi dalı var da bu, qulaqsın. 4 manatı verəndən sonra Orxandan belə bir şərt kəsirəm. Deyirəm ki, bir dənə sual verəm. O sualın cavabını düzgün tapsan, o 4 manat qalır va sizdə. Tapmasaz, o 4 manatı sizdən geri alıram. Sonra yaxınlaşıram digər insanlara. Ona görə də nə etmək lazımdır? Başlamaq lazımdır. Gəl biraz fərqli başlayaq da, belə kameraya vurum. Dıqş. Davay. Başladıq. Dıqş. Salamlayırıq. Əleyküm salam. Adınız nədir? Əziz. Zəhmət olmasa birdən 10-a qədər bir rəqəm seç. Misal üçün 5. Misal üçün 5. Bir dəqiqə, çox xahiş edirəm. Bura montajda biraz kəsərsən də get çıxdı. Hə. Dostlar, dediyim kimi 200 ədəd manatlıq. Bəli, əziz, birinci etapı keçdi, 5 manatı götürdü məndən. İndi sənə bir dənə sual verim. O sualın cavabını düzgün tapsan, o 5 manat qalır səndə. Tapmasan, o 5 manatı qaytarsan mənə, yenə də sağollaşırıq, gəyirəm başqa adamın yanına. Əlcəzairin paytaxtı haradır? Əlcəzairin paytaxtı? Qarışma sözünü açıb bir rus dilliyə, onun tərcüməsi. Onda rus dilində dinlə. Paytaxtı. Paytaxtı yox, paytaxtı. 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 Paytaxtı, daha doğrusu. Yaxşı, ayda. Oturaq haradasa fikirləşirsiniz, yoxsa burada vermək istəyirsiniz? Valla, tapam buram, həm də vaxtında keçirtmək də istəmirəm də. Ən salamat odur ki, qaytaram özü sizə o 5 manatı. Çünki tapamayacaq, odur ki, bax, axşama kimi tapmalıyam o cavabı. Onda bu 5 manatı mən götürürəm sizdən. Yenə də şad oldum. Bəli. Birdən 10-a qədər rəqəm verirəm. Hansı rəqəmi seçirsən? 7. 7? Əlcəzairin paytaxtı haradır? Bilmirəm. Əlcəzair. Bir dənə də şans verirəm, biraz fikirləş. Yaxşı fikirləş. Misirindir. Bilmirəm. Misirindir. Dil ver getsin. Havaydan qazanmamışam bu pulu. Hara ver getsin. Onda alıram o pulu səndən. Problem yox. Halal eləyirsən. Əlbəttə ki, sənin pulundur onsuz. Mən sənə birdən 10-a qədər rəqəm verirəm seçmək şansı. Hansını seçirsən? 7. Dünyada ən böyük zirvə hansı zirvədir? Adı nədir? Bir də verəm sualı. Ən böyük zirvə dağ olaraq Himalay dağı. Mən çətinə salır. Dünyada ən böyük zirvə, zirvə, bəli, dünyada ən böyük zirvə. Himalay dağı. Yox, zirvə. Variant yoxdur da. Yox. Bilmədim. Götürüm o etimad səndən. Halal eləyirsən. Halal eləyirəm. Deyim seçsin. Ha, rəqəm dedin. 1-5-10. 1-5-10 yox, bir dənə rəqəm seçə bilərsən. Ha, yaxşı. 9. 9. Nə qədər orada? 9. Dünyanın ən dərin çökəkliyi. Mariana çökəkliyi. Sakit olun. Halal xoşum. Öpürəm. Eşq olsun, təbrik edirəm, keçək növbəti adama. Birdən 10-a qədər rəqəm verirəm, hansını seçmək istəyərsən? Yəni deyim, seçdiyimi deyim. De. 7. Qalın və incə saitləri saya bilərsən? Qalın saitlər A, I, O, U. İncə saitləri E, I, I, Ə, Ü. Bu 7 manatda sənin halal xoşun olsun. Eşq olsun, bax, taliyə gəl. Taliyə, taliyə ilə də şəkil çəkdirə bilərsiniz. Taliy! Çək, çək, hamımızı kadra sal. Yaxındırın, yaxındırın, yaxındırın. Görüşən inşallah, sağ olun. 3 manat. Birinci iPhone-u neçənci ildə yaradıblar? Bilmirəm, amma özümdən attım 2006. Deyəsən, bu sənində olacaqdı. Dəqiq. Dəqiq deyim də, çünki bilmirəm, amma atıram 2006. Yəni, özümü... Yəni, son cavabındır da bu? Aha, son cavabındır. Çox heyf, o 3 manatı apara bilmədin. 7.
Orada yerdən qayıtmayacaq ya. Yo, indi qulaq as da. 7. iPhone neçənci ildə istehsal olunub? Yəni birinci iPhone neçənci ildə istehsal olunub? iPhone. Bəli. İndi konkret ili lazımdır, yoxsa necə? Konkret ilindir nə bratçı? Qoy olsun. 70-dən 80-ə qədər. 70-ci illərdən 80-ci illərə qədər. Bura çox uzağa getdin. Hə, yox, deyəm də. 70-80 eləmə onu. Yəni iPhone-dur da bu. 77, nə bilim. Yox, 77-də iPhone yox idi da qardaşım. Allah yəni nərdən, həm ingilislər orada icad eləyib, bizə indi çatır. Hə? Sən yaxşı qardaşsan. Mən istəmirəm o pulu səndən alım. Bir dənə də nə olar fikirləş. iPhone neçənci ildə istehsal olunub? Qoy 2000 olsun. Belə maraqlı dənə. Son qərarın da yəni. Hə, hər 2000-ləri bura. Çox heyf, 7 manat alım səndən. Halal elə. Halal. iPhone prezidavət eləmədi telefon. Prezidavət eləsəydi, mən onu ilini öyrənərdim. Çox heyf. O mənim üçün telefondur. Mən o telefonu istəmişəm 5 əsini. Belə bak, çırpmışam yerə, onu biz əniyəyinə görə, bir dənə zariyyətika saxlamamağına görə. Bizdir, iPhone işlədənlə gərək bir yanda da şunurla gəlsin. Ne demişəm, gel, başqa Android almışam. Getdi. Olimpiada çox çətindir. Olimpiada dedim, xan belədir. Olimpiada hansı ölkədə yaranıb? Bilmirəm. Bir qədər sadə. Bir fikirləş. Bilmirəm də. Biraz fikirləş. Tapmadınız. Roma deyə. Tutalım ki. Qərarınız budur. Aha. Son qərarda, yəni dəqiq bunu deyirsiniz. 100%. 100%. Onda çox əfsuslar olsun ki, o pulu sizdən geri alıram. Düz tapsaydınız bu pul sizin olacaqdı. Tapa bilmədiniz deyə. Qismət, qismət. Canınız sağ olsun. Əsas şadlıq oldu. Yəni tamam deyərsiz burada. Bu soyuq zarafat idi. Yox. Qismət kimdir? İş yoldaşım. Başqa deyin, ürəyiniz kimə istəyir salam verin. Kimə deyim salam? Bir qar sənə salam deyirəm. Şad oldum, çox sağ olun. Bu 7 manatı boşum qoyuram bu cibimə. Da bir də hər dəfə 7 manat çıxardıb saymayım da. Onsuz da bütün Azərbaycan 7 manatdır. Getdik. Zıqdış.